Əuzubillahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Əziz izləyicilərimiz, biz bu verlişimizdə Muzəmmil və Cin surələri haqqında sizlərə məlumat verəcəyik, fəzilət haqqında. Birinci hədisimiz Muzəmmil surəsində Musa əleyhissalamandır buyurdu ki, hər kəs Muzəmmil surəsinin əyyə İşa namazında oxuyarsa və ya gecənin axırlarında, axır hissələrində oxuyarsa Allah Tala Müzzəmmil surəsinin onun şahidi qərar verir. Yəni Müzzəmmil surəsinə xatir Allah Tala onu qoruyar və Allah Tala ona həyatı tayyibə bəxş edər. Yəni gözəl bir həyat ə, bəxş edər, inayat edər və ə, həmişə gözəllikləri, təyyibləri onun nəsibi qərar edər. Yəni Allah Tala bu surun bərəkətinə xatir ona yalnız gözəlliklər nəsib edər. Qurani-Kərimin Xavas adlı e, kitabında buyurur ki, Həzrət Peyğəmbərimiz hər kəs bu suranı oxuyarsa, onun savabı e, nə qədər Allah təala cinlər və şeytanlər e, var, onlara sayı qədər e, həmin şəxs Bir adam cinlərin və şeytanların sayı qədər bəndə azad edə. Bunun nə qədər savabı var? Bir bəndəni azad eləməyin, bir qulu azad eləməyin. Allah Tala o sayı qədərində bu şəxsə savab əta edər. Allah Tala onu dünyada çətinlik, çətinliklərlə qarşılaşdırmaz. Və hər kəs bu surəni mudavim sürətdə ə oxuyarsa peyğəmbər sallallahu əleyhi və səlləm-ı yuxuda görmüş odlar və onu ziyarət etmişlərdən onlar inşallah Allah bizlərə də peyğəmbərimizi yuxuda görməyi və onu ziyarət etməyi nəsib eləsin. Və hər nə ürəyi istəsə, əlbəttə halallardan Allah təala ona ə, ona çatmaqda, o ruziə çatmaqda, o istədiyi şeyə çatmaqda Allah təala ona yardım edər. Və başqa bir hədisdə Allahın ə, peyğəmbərindən yenə bir hədis var. Buyurur ki, hər kəs ə, davamlı surətdə bu surəni tilavət edərsə, Allah təala dünyada çətinliklərdən onu uzaq edər və onu ə, abırın qoruyar və yenə hədisin axırında buyurur ki, Həzrət Peyğəmbərimiz buyurur ki, o məni yuxuda görmüş ular. Bizim ki ə peyğəmbəri görmək imkanımız olmayıb e, və ancaq arzumuz budur ki, yuxularımızda Allahın rəsulunu e, görək və onu ziyarət edək inşallah. Və əziz izləyicilərimiz, ikinci yəni surəmiz bu verlişdə Cin surəsidir. İmam Sadiqə (ə.s.)-dan rəvayət olunur ki, hər kəs Cin surəsini çoxlu tilavət edərsə, e, Allah təala onu cinlər tərəfindən gələn bəlalardan, şərlərdən onu qoruyar. O cümlədən bu bəlalar, göz yaraları və həsəd, sehr və başqa formalı şərlərdən Allah Taala bunu qoruyar. Və peyğəmbərimiz görün bu surənin nə qədər savabı varsa, peyğəmbərimiz Allahdan dua edir ki, bunun yerinə mən başqa bir şey istəməzdim. Yəni Kin surəsini oxumaqda bu qədər savablar. Ə, Allah Tala qoyub. Yəni ə, çoxlu ə, həsədlərdən insanı saxlayar. Ağır nəfsillərdən insanı qoruyar. Və İmam Peyğəmbərimiz başqa bir hədisdə buyurur ki, ə, hər kəs bu surəni qiraət edərsə, Allah Tala tamam o cinlər və şeytanın ki, peyğəmbərə iman gətirdilər və onlar ki, peyğəmbərimizə küfr elədilər Allah Teala onların sayı qədər həmin şəxsə, Həsənə inayat edər. Və ən üstünü bundan ibarətdir ki, Allah Teala o iman gətirməyən şeytan və cinlərin şərrindən bu surəni tilavət edəni qoruyar. Və surənin axırında, verilmişimizin axırında İmam Sadiq əleyhissalamdan da rivayət oxuyaq və verilmişimizi tamamlayaq. Əziz dinləyicilərimiz, İmam Sadiq əleyhissalam buyurur ki, bu surə ə cinlər haqqında olan bir surədir. O cinlər ki, insanlara zərər verirlər. Əgər bu surə tilavət olunarsa, onlar fərar edərlər və oradan uzaqlaşarlar. Hər kəs bu surəni yazarsa bir kağıza və onun suda həll edib onun suyunu içərsə, o şey ki, eşidilir, o şey ki, eşidilir, onu anlayar. Və hər kəsləni ki, münazərə edir. Onun münazirəsi, e, yəni başqasına qalib gələr münazirədə bu surə ona zərər verən cinləri qaçırdar, əgər bunu suynlan e, iç içərsə və hər kəs bu surəni oxuyarsa və qorxduğu hakimin yanına gedərsə, e, Allah Taala o hakimin şərrindən bu insanı amanda saxlayar və onu hifz edər və hər kəs Bu suranı əsire oxuyarsa, Allah Taala tezlikcə həmin əsiri azad edər. Və hər kəsin <coughs> borcu varsa, bu suranı çoxlu oxuyarsa, Allah Taala onun borcunu ödəməkdə ona köməkçi olar. İnşallah Allah bizləri bu surələri oxuyub və bu surələri əməl edən və bu sura buların fəzilətləri ki danışıldı deyildi bu fəzilətləri bizim halımıza şamil eləsin inşallah vəsəlamu aleykum və rahmetullah və bərəkətuh